Dostlar görüşmek ümidiyle deyirik. Aparcımıza nəsə deyəcək. Sabaha yox, biri günə, birinci günə. İnşallah bu günü də belə yola verdik. Biri sən də bir dənə sağollaş bir dənə tamaşaçılarına bir söz var, onu deyəcəm. Vaxt azdır. Hər kəs bilsin ki, güya hamımızdan gizlədir. Hara getsən buradan çıxıb? Buradan çıxıb hara gedirsən? Evə. Lənkərana, hə? Xan Lənkəran. Allah ki, yox, heç yana getmirəm. Ehtiyat da ol. Mənim qulağıma gəlib çatıb. Vaxt azdır. De salamat qalın, gecəniz xeyrə qalsın. Mən də sizə təşəkkür edirəm, gözəl aparıcılarımız. Ay, sağ olun. Zahir bəy, sağ olun. Doğrudan mənə dəvət etdiyinizə görə sağ olun. Düzü, mən danışmasam da siz sağ olun. Hər şey yerində, var olasınız. Gözəl. Sizin oxumağınız var olun. Xoş təsir bağışladı. Bugün gözəl bir konsert oldu.